Sağ olun, əziz tamaşaçılarımız. Mizraf Elişinin yeni buraxılışında xoş gördük hər birinizi. Bu dəfə biz bir-birindən gözəl saz ifaları ilə milyonların məhəbbətini, sevgisini, hörmətini qazanmış çağdaş dövrün sevilən, seçilən ustad aşıqlarından danışacaq. Tədqiqatçının müasir Azərbaycan aşıqlarının bayraqdarı. Profesor Əzə Cəfərzadə isə çağdaş aşıq sənətinin ən ulu aşıq şairi adlandırdığı Mikail Azaflı söz beşi olan Tovuzun Azaflı kəndində andan olub. Elə gəncliyindən aşıq sənəti onu olsunluyub və ömrünü bu ulu sənətə həsr eləyib. Mikail Azaflı böyük coşqunluqla yazıb yaradan, aşıq sənətini inkişaf etdirən, sağlığında klassikləşən ustad aşıq idi. O, təkcə aşıq sənətini kamil bilməyi ilə deyil, eləcə də şairlik təbinə malik olmağı ilə seçilirdi. Erkən yaşlarında solğun və coşqun təxəllüsü ilə şeirlər yazan aşıq şair asanca təxəllüs kimi öz doğma kəndinin adını götürüb, yəni Mikail Azaflı. Adostlar, qardaşlar, bacılar, salam, bugünkü dəvətə xoş gəlmişsiniz. Qoy sizi oxşasın, hər şirin kəlam, bu saza, sənətə xoş gəlmişsiniz. Vətən oğlanları, vətən qızları, elmin yurdumun sərvinazları, köllümün səması, yer ulduzları, bu ellik hörmətə xoş gəlmişsiniz. İstərəm hər zaman Sadəsidə, sədaqət, mərhəmət, məhəbbət sizə. Əzəldən bağlıdır bu sənə sizə, bu şeirə, qüdrətə xoş gəlmişsiniz. Azaflı Mikail, heyranınızdır, məclisləri sizin dövranınızdır. Bu aşıq ürəyim, qurbanınızdır, bu sözə söhbətə xoş gəlmişsiniz. Azaflı aşıq poeziyasının bütün şəkillərindən əsil sənət nümunələri yaradan, klassik aşıq ənənələrini layiqincə davam etdirən sənətkarlardandır. Aşığın şiir boğçasında yer alan bir-birindən gözəl cəraillər, təsniflər, qoşmalar, divanilər, sicilləmələr, ustadnamələr, nəzirələr, bağlama qıfılbənd deyişmələr, şiirlə məktublaşmalar, bayatılar, hətta rübai və qəzəllər, dastan və poemalar saz-söz pərəstişyalarını məftun eləyir. Bunun həm klassik aşıq sənətinə dərindən bələd olması, həm də yazılı ədəbiyyatımızı yaxşı bilməsi ilə bağlı idi. Bir dünyamın
yanar eşqin dünyasıdır, yanar eşqin dünyasıdır. Mənim dünyam, mənim dünyam, mənim dünyam, mənim dünyam. Azaflı Mikailin yaratdığı Azaflı dübeyti, Azaflı gözəlləməsi, Azaflı sənəti, Azaflı dünyası, Azaflı himni, Mikaili, məzahiri, Azaflı dağları, Azaflı bəhri, Azaflı müxəmməsi, Şah sarayı kimi saz havaları dillər əzbəri olub. Bu havaların hər birinin öz ritmi, ahəngi, gözəliyi və təkrarsızlığı, melodik zənginliyi var. Təsadüfü deyil ki, vaxtı ilə Azaflı simli alətlər üzrə Ümumi İttifaqın Musiqi Cəmiyyətinin rəyasət heyətinin üzvü seçilib. Səbrim tükənibdir, səbr eyləməkdən, yoruldu baxmaqdan yola gözlərim, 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 gözlərim. Bir sənin əhdərir, bir də gəncliyi, bir sənin əhdərir, hər gün, hər saha, boylandıqca sağa, sana gözlərim. Gözlərim, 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 gözlərim. Aylandıqca sağa, sana gözlərim, balam gözlərim, canan gözlərim. Azaflı yaradıcılığının ana xəttini fəlsəfə fikirlər təşkil edir. Onun elə bir şeiri yoxdur ki, orada həyat fəlsəfəsi özünü bariz şəkildə göstərməsin. Aşıq deyir ki, Azaflı Mikail yaranan köçür. İnsan bir zəmidir, Əzrail biçir. Əsrlər dolanır, ömür gün keçir. Dünyadan payını al vədəsində. Və yazır ki, alim olsan, qafan olsa. Həkim olsan, şəfan olsa. Gözəl olsan, vəfan olsa, milyonlar arzular səni deyən Azaflı poeziyanın füsünkar dili ilə oxucunu haldan hala salır. Azaflını məşhur eləyən amillərdən biri də onun şeir dilidir. Aşığın cəraylı, quşma, təcnis, divani, təsnif, müxəmməs kimi aşıq şeir şəkillərini ehtiva eləyən yaradıcılığı göstərir ki, aşığın dili bir örməkdir. Zəngin xalq dilini yaşadan bir sözlə aləmdir. Mikail Azaflı Azərbaycan dilinin intihasız imkanlarından məharətlə istifadə edib. Aşıq deyir ki, sözlər saxtalaşır, sözlər tapdanır. Çoxları bu işi yenilik sanır. Azaflının şiir bağçasında hər kəs öz zövqünə uyğun misralar, poeziya nümunələrini tapa bilər. Çünki bu poeziya klassik ənənələr üstündə köhlənən, xalqın özündən gələn təbii sənət bulağıdır. Aşıq yazır ki, gecə təbiətin qara yorğanı, gündüz cəmiyyətin zəhmət meydanı, günəş nuru ilə bəzər dünyanı sabah olanda. Azaflı poeziyasında başqa ustalarda nadir rast gəlinən nümunələr də çoxdur. Sənətkarın Gözəlim adlı üç qafiyəli qoşması buna parlaq misaldır. Deyir ki, sənsən maral, gəl canımı al, ay maral, bir yada sal, yanımda qal, ulum lal. Ağ üzdə xal, dodaqda bal, gül cəmal. Eyləmə naz, gedər qalmaz gözəlim. Azaflı görkəmli sənətkar olmaqla bərabər, həm də müdrik bir insan, seçilən şəxsiyyət idi. Adətən sənətkarlar arasında bir-birinə qısqançlıqla yanaşanlara, yəni rast gəlmək olur. Mikail Azaflı bu cəhətdən də fərqlənir. Ürək genişliyi, sənətə və sənətkara məhəbbətlə yanaşması ona böyük hörmət və ehtiram qazandırıb. Sənətkarın çoxlu sayda şəhərdə olub və neçə-neçə tanınmış aşıq yetişdirmişdi. Bu aşıq üçün ən böyük xidmət hesab olunur, elə deyilmi? Çünki sənət yaşatmağın da ənimdə yolu məhz şəhər yetişdirməkdir. Ona görə də aşıq sənətinin qoca qartalı bu sənətin karifeyləri sırasında zirvədə dayanmaqdadır. Thank you.
çağdaş dövr aşqları içərisində tanınan, sevilən aşqlardan biri də aşıq ədalətdir. Ədalət və onun qara sazı. Bu iki məfhumu bir-birindən ayırmaq olmur. Saz deyəndə aşıq ədalət deyəndə də qara saz yada düşür. Elə buna görə də UNESCO-nun dünyanın nadir musiqi ifaçıları sırasında Aşıq Ədalət Nəsibovun da musiqi albumu buraxılıb. Ədalət Nəsibov 1939-cu il yanvarın 27-sində Qazaxda yoxsul bir ailədə dünyaya göz açıb. Atası pinəçi idi, amma gözəl saz çalmağı da bacarırdı. Ədalət erkən yaşlarından saza könül verib. Bu gözəl musiqi alətinin dilini də elə atasından öyrənib. Hələ 11 yaşında ikən Moskvada Kremlin qurultaylar sarayında möhtəşəm ifası ilə tamaşaçıları heyrətləndirib. Ömrünün sonuna dək sazla könül-könülə yaşayıb. O haqq aşıq olmaqla Tanrı tövhəsi kimi verilən fitri istedadı ilə şöhrət qazanıb. Sənətin zirvəsini ucalıb, saz sənətinə yeniliklər gətirib. Saza 5 pərdə, 6 sinə pərdəsi və 7 yarım pərdə əlavə edib. Onun ifasında ruhani, yanıq kərəmi, naxçıvani, incə gülü və onlarca digər saz havaları bənzərsiz və təkrar olunmaz şəkildə səslənir. Necə mələk zada bugün, göz gördü şanılım işli həddindən ziyada bugün, gəlmişəm mən qapına, gəl yetişim dağda bugün, siz də bilin mən mailəm bir qaşı cəllada bugün. Sərxoş maralı, tökülüb şahmar zilfi bürüyübdü qəddi dalı. Cəmalını əla gördüm, loğmana bənzir kəmalı. Qədir Allah, mürvət eylə pozulmasın bu cəlalı. Mələykələr əhsan desin hər ki müəllada bu gün. Aşıq Ələsgərin şeiriyyətində və aşıq söz sənətində ucaldığı zirvəyə, saz ifaçılığında da aşıq ədalət ucalıb. Doğrudan da onun ifaları möhnətin qədərində, insan ürəyinin qəhərinə qədər elə duyğuları, elə hissləri dilə gətirir ki, bunu ifadə eləməkdə siz aciz qalır. Başını sazının çanağına söküb çalanda düşünürsən ki, sanki bənövşə ətriyliyib yuxuya gedib. Amma sazı sinəsində dil-dil ötür. Barmaqları pərdələri gəzişdikcə yorulmaq bilmir. Dədə ədalətin özündə, sözündə, səsində, nəfəsində, yəni bütöv ruhunda bir saz havası var. O danışanda da, sazı dilləndirəndə də bu varlığı, bu möhtəşəmliyi hiss eləyirsən. Onun çalğılarını dinləyəndə bir tərəfdən könlümüz çalğılanır, ancaq bir tərəfdən də ürəyimiz odlanır. Onun bax bu havaları elə sazın fövqündə dayanır. Çabanlar dolanır çöldə bayırda, mən də pəncərədəncə baxıram evdə. Dizim tutmur qocalığın əlindən, könlümü ateşə yaxıram evdə.
yoxuş olub indi mənə dolayım. Hani başımdakı məclis alayım. Həkşə elə bil sürtülüb gedib qalayım. Körünə qazan kimi paxıram evdə. Aşıq Ədalət Nəsibovun sənəti dövlətimiz tərəfindən hər zaman yüksək qiymətləndirilib. O, prezidentin fərdi təqaüdçüsüydü. Şərəf ordeni ilə təltif edilmişdi. Xalq tərəfindən isə Dədə Ədalət titulu qazanmışdı. Dədə Ədalətin xatirəsinə hörmət əlaməti olaraq onun qəbri üzərində möhtəşəm abidə ucaldılıb. Eyni zamanda Xaçmaz şəhərindəki Şəxsiyyətlər Parkında Dədə Ədaləti möhtəşəm büstü bəzəyir. Aşıq Ədalət Nəsibov 2017-ci ildə 78 yaşında vəfat eləyib. Qazax rayonunun Ağköynək qəbirstanlığında dəfn olunub. Ruhu şad olsun. Çağdaş dövr qadın aşıqları sırasında Aşıq Ulduz Sönməzin xüsusi imzası var. Aşıq Ulduz Sönməz aşıq sənətini qeyrətlə, sözün əsl mənasında ərəb zənci qüdrəti ilə yaşadan aşıqdır. Deyərdik ki, bugün öz ifaçılıq, bilik səviyyəsinə görə usta sənətkar kimi özünü təsdiqləyib. Uzun illərdir ki, aşıq sənətinin təbliği, eyni zamanda da tədrisi istiqamətində yorulmadan çalışır. Qeyd edeyim ki, Aşıq Ulduz Sönməz 1950-ci il iyun ayının 16-sında Gədəbəy rayonunun Kərimli kəndində anadan olub. Orta məktəbi də Gədəbəydə bitirən Aşıq Ulduz Bakıya gələrək Asif Zeynallı adına musiqi məktəbinin muğam sinifinə daxil olur. Sonra Azərbaycan Dövlət Filarmoniyasında salist kimi çalışır. Daha sonra 8 il Lalə Qızlar Ansamblında salist kimi fəaliyyət göstərib. O illərdə televiziyada yayınlanan Klasik İrsimizdən adlı verilişdə Ulduz Quliyeva ən çox Rübabi Muradova, Əbülfət Əliyev, Şövkət Ələkbarova və başqa sənətkarlarla çıxış eləyir. Aşıq Ulduz ustad qızıdır. Atası əsgərin barmaqlarından bu sənəti öyrənib, daha sonra isə başqa ustadlar vasitəsilə sənətini təkmilləşdirib. Hərdən-hərdən xəyalımda gəlirəm mən sizə dağlar. Düşürəm borana, qara, gah enirəm düzə dağlar. Çoma qururam ovada, sevincim həddən ziyada, qartalların göy səmada həzin-həzin süzə dağlar. Ulduz, xəyal olsun gerçək, hikmət desin bir ağ bir çək, saçlarıma bir sığal çək, ömrüm olsun təzə dağlar. Ulduz xanım nağıllardan, dastanlardan gələn gözəllərə bənzəyir. O səhnəyə çıxanda adama elə gəlir ki, səninlə göz-gözə dayanan bu xanım min illərin o tayından gələn dastan qəhrəmanıdır. Oturuşuğu, duruşuğu, ləngəri, ifaçılığı bizə çox doğmadır.
Onu da bildirim ki, o cəngəvvər aşıqdır. Səsi Koroğlu havalarına biçilib. Bu yaşında da eyni şövqlə, şəqrarlıqla, həmin əzəmətlə bu mahnıları ifa edir. İncəliyi, zərifliyi, xanım xatınlığı və ən əsası da sənəti ilə örnək olan Ulduz xanım aşıq sənətinin qiymətli incilərindəndir və onun bu sahədə göstərdiyi xidmətlər də dövlətimiz tərəfindən yüksək qiymətləndirilib. Ulduz Quliyeva Azərbaycanın əməkdar incəsənət işçisi adına layiq görülüb. Soraq verim Gədəbəydən, mən bu elin babasıyam. Ad yazmışam hər daşına, tarixində qalasıyam. Haça qaya baş daşımdır, Murğuz dağı qardaşımdır, Tavaq bulaq göz yaşımdır, mən bu gölün sonasıyam. Şah dağının ətəyində, meylim arı pətəyində, səsim çoban tütəyində, həzin-həzin çalasıyam. Seyrək duman çalma bağlar, gür çayları coşar, çağlar. Vüqarımdır uca dağlar, bu dağların lalasıyam. Köhlənimdir təngi nəfəs, ocaq yalda bir qurban kəs. Heç bir illə etmərəm bəs, ölüb burada qalasıyam. Vətən eşqi qaynar bulaq, ulduz axtar, varaq-varaq. Çıx zirvədən dünyaya bax, Koroğlunun qalasıyam. Bəli, əziz izləyicilərimiz, beləcə Mizra verilişinin sonuna gəlib çatdıq. Qeyd edeyim ki, bu verilişdə biz müasir dövrümüzdə, çağdaş dövrümüzdə, aşıq sənətində sevilən, seçilən, tanınan aşıqlardan danışdıq. Bu aşıqların hamısını bir verilişə sığdırmaq mümkün deyil. Ona görə də növbəti verilişimizdə elə bu mövzunun davamını getirəcəyik. Sağ olun, sağlıqla qalın.